Salam, dəyərli Səntəviz izlədciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dədir. Özünü Azərbaycanın Kim Kardashianı və Jennifer Lopez hesab edən Roza Zərgərli əslində kimdir? Qısa müddət ərzində bu qədər pulları əldə necə edib? Rozanın paşa evlərlə və ən əsası ölkənin birinci vitse prezidenti Mehriban Əliyevanın bacısı Nərgiz Paşayeva ilə nə əlaqəsi var? Yaxın oturun. Başladıq. Roza Zərgərlik 1979-cu ildə martın 27-sində Rusiyanın Tümen vilayətində hərbiçi ailəsindən anadan olmuşdur. Necə olur ki, Tümendən qatarla Bakıya gələn Roza bir neçə il ərzində ulduzu parlayır, həyatı dəyişir. Roza Zərgərlik 2005-ci ildə adam oldu. Badi filminindən sonra Nərgiz Paşayeva'nın diqqətini özünə cəlb etməyi bacarır. Belə ki, onların eşq macəraları başlayır. Nərgiz Paşayeva Mama Rosa küllü miqdarda pullar buraxmaqla başlayıb. Səbəbi isə Paşayeva Rozanın Crescent Beach otelinin yataq otağında daha da cazibədar görməsidir. Günün bu günə kimi Nərgiz Paşayevayla Rozanın eşk maceraları davam edir. Rozanın çoxsaylı mülkləri, avtomobilləri, obyektləri hamısı Nərgiz Paşayevanın Azərbaycan xalqından oğurladığı pullar hesabınadır. Hətta Mama Roza bu günə qədər Azərbaycan show biznesində yəsidir. Nərgiz Paşayevadan aldığı güc gücə görə şou biznesdə istədiyi hoqqanı verir. Hətta bu güc Rozanın burnunu siyasətə də soxması səbəb olub. Buna sübut Roza zərgərlərin oğlu George bələdiyyə nümayəndəsi seçilib. Nərgiz Paşayeva ilə yataqda qazandığı pullar hesabına Roza oğlunu xaricdə oxutdurmağa da fırsət tapıb və onun gözünün ağı qarası qızı bənövşə iş adamı ilə sevgili olub. Anasının narazılığından sonra iş adamı ölü tapılıb. Hələ də cinayətkar tapılmayıb və iş adamı intihar etmiş kimi xalqa yedizdirilib. Buna səbəbi isə ölkənin birinci vitse prezidentinin bacısı Rozanın arxasında durmasıdır. Ellərdir müğənnini müğənnilər 5-10 manata güllə atır, amma Rusiyada Tümen şəhərində avtomobillərdə 50 rublə ağzına saksofon alan Roza 2018-ci ildə maşın şounun qalibi olur, amma maşından imtina edir. Niyə? Maşının isə ağıbəti bu günədək də bilinmir. Yaxın vaxtlarda Roza'nın qızı Tanrı öşə haqqında da məlumat verəcəyik. Sonda demək istəyirəm ki, anası gəzdiyi budağı, balası budaq-budaq gezər.